KVN Paniyiz Baku Teatrının rəhbəri əməkdar artist Tahir Manov Azərbaycan Prezidenti İlham Əliyevin mədəniyyət işçiləri ilə görüşü zamanı teatrlarına qoyulan qadağalar haqqında məlumat verib və Prezidentdən məsələnin həlli üçün kömək istəyib. Azərbaycan Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyevanın bir qrup mədəniyyət xadimi ilə görüşündə əməkdar artist Tahir İmanov bildirib ki, özəl kanalların onlara qoyduğu qadağa olmasaydı fəaliyyətlərini daha da genişləndirə bilərdilər. Tahir İmanov bildirib ki, onlar sponsorluqla bağlı bir neçə biznesmenə tanınmış iş adamlarına müraciət ediblər. Hamı bir nəfər kimi deyir ki, qadağalarınız olmasaydı kömək edərdik. Tahir İmanov ölkə başçısından xahiş edib ki, bu qadağanın götürülməsində onlara kömək etsin. Görüşündəki yekun nitqində Prezident İlham Əliyev Tahir İmanovun söylədiklərinə reaksiya verib. Mən bilmirəm, mən soruşdum Əbülfəz Qarayevdən, kim qadağa qoyub sizə? Sizə heç kim qadağa qoya bilməz. Hər kim qoyub qadağa deyilən bu qadağanı biz aradan götürək. Özəl telekanallar qoyub qadağa. Özəl telekanallar. Hesab edirəm ki, onlar səhv eləyiblər və onlara da məsləhət görürəm, tövsiyə edirəm ki, əgər bu qadağa doğrudan da varsa, bu tamamilə götürülməlidir və sizin kimi istedadlı insanlar üçün hesab edirəm ki, bütün televiziya kanalları açıq olmalıdır. Təşəkkür edirəm. Mən şadam ki, bu məsələni sən qaldırmısan, çünki burada görünür ki, hansısa anlaşılmazlıq olub. Yəni, dövlət xətti ilə sizə heç bir qadağa qoyula bilməz. Sizi mən artıq 20 ildən çoxdur ki, tanıyıram və əvvəlki illərdə yaxşı təmaslarımız olubdur. Bu gün də sizin fəaliyyətinizi izləyirəm, mənə müntəzəm olaraq məlumat verilir gördüyünüz işlərlə. Şadam ki, siz öz fəaliyyət dairəsini genişləndirirsiniz, siz çox istedadlı insanlarsınız və Azərbaycan xalqı sizi çox sevir.